Gidiyorum, gelir. Gelir. Tamam, tamam. Vani bileti de almıştım. Sonra gidince vani biletinde sonra kurtarıyor da düşüyor da aynı. Bu akşam mesela hekime. Apardım bankomata, hekim baktı. Bir geldi ki ama hekim çalışsın dedi, yazdı ki yaralı. Mama dedi, yaxşısın, yaralısın, yazılı. Mama gözlerin kazasını. Hükümete istiyordu, çok istedim. Her gün hükümete de gelirsen hekim dedi. Elə bilə imamların üçü günlə düşdü, həmin gündə iki ağız gəlib alarsan, gedərsən yazı yararlıdır, həkimlər qalır, həkimlər də baxsın. Dedim, diyorsan, gedəcəksən, yararlı yazı da, yəni yaxşıdır, gedib həkim yoxlar, əsgər də gedirsən, ama durma, laf yaxşı olacaq, heç olmaz. Bilmiyorum, mən bu oğlan əsgər gedə bilmərəm, mama, dedim, niyə mama deməklə qorxulmayayım, lakin mama, mən necə attım, adı çölə çıxa bilərəm, çünkü qorxuram, hər gedəndə şübhə altında yaşıram, uşağı fiziki cəhətdən o qədər uşağı şey beynini iyileştirmişler, təzib eləmişler. Uşaq qorxmuş, dedən çölə çıxırdı, 5 aydın hem uşağı beynini çölə çıxırdı. Bir de məcbur deyim, tuvaletdir, gel, yanına geldi, atası ilə gelir, dışı çatası ilə de getmirdi. Uşaq bağlanı kalmış, deyilə, kapanı kalmış, deyilə, çölə bayra çıxmırdı. Dedim, mama qurban, üçü günü həkimə dedim, aparım, hiç qorxmuşsun, qorxuyorum, bir sonra aparırım, o şöbəni öyrə, nədən görürüm, nasıl şöbəni, aparım, gedim polisləri çağırım, tapışırım ki, qurarda, uşağımın yanında. Deyim ki, bəs biz heç eləməyəcək sənə, bəs sizin üzrünüzü. Qorxusu götürürsün, işə getirir. Uşaq qorxusu, hə, qorxmasın, sən heç kim izləməyəcək, heç kim gülməyəcək, beynini iyiləşdirmişlər. Gedin polislərə tapışın, bu uşağımı elə desin, uşağım rahat çıxsın çölə bayraq, uşağım rahat çıxa bilmirdi. Belə deyəndən sonra demirsən, şöbəniz adın, deyə adım, mən demirdi, gitsin aşqanın yanında, elə deyəndən. Dedim, apararam, ona gedərik. Sonra dedim, başıma dönüm, getmə, gedərsən, istənərsə, artarsın, söz deyərlər, onlar sizə alçaldır. Dedim, ama balımı, adam anası, o ananı alçaldır, məsələn, alışı kim qalır, nə alçaldır ki? Dedim, balamın haqsızlığını deyəcəkdir, balama bütün haqsızlıq eləyiblər. O, onların sənə deyəm, sonra rahat nəfəs alasın. O qorxuluq səncə ondan çıxıb gedəcək, dəyə sən qorxmayasın, valla. Rahat gəzəcəksən, çölə bayra da çıxacaqsan, heç yerə çıxmırdı, heç yerə çatdım, atıb çölə çıxmırsam. O qədər qorxu, dək gəlirdi, bezirdim. Saatə girir, uşaq sahaz, saatə girir, bağlayırlar. Bir dənə saatə girir, internetə girən ki, interneti bağlayırlar. Uşaq mənim telefonuna girir, bağlayırlar, basın telefonuna girir, bağlayırlar. Uşaq çox qorxu keçirdi, ondan sonra dedim, ama da mənim yaşamam nə lazımdır. Demək, siz onu elə qoymuşsunuz? Hə, dedi, mənim yaşamam, mən pis eləməmişəm. Dedim, mən Quranı yaymışam da, Allahın kəlamları mənim saatə yazılam. Amma girib ona pis hərəkət eləməmişəm. Heç bir günah işlətməmişəm, ama mən deyir, onu belə istəyirəm, yaşamam, yaşamamaq istəmirəm. Siz bilmirsiniz ki, bu özünə qəsd eləməyə artıq hazırlaşıb, sizə bilirək, hər şey edəyəm. Yox, mən bilmirdim, çünki o mənə dəfələrlə dedi, mən ona dedim, yox, bala dedi, ölmək istəyirəm, yaşamaq istəmirəm, bu haqsızlıqlara görə mən neynədim ki, mən o vəzifi sallıq, dövdülər. Artıq belə qərara gəlib, demək, aşıqların üçüncü günü, nə olmuş? Aşıqların üçüncü günü, mən ikinci günü apardım həkimə. Həkim olmadı, apardım nərgiz qarqası, nəsə, başqa səbəblərə görə orada elətdirmədim, gəldim şeyə, neftçilərə. Neftçilərdə də gəldim, 2000 doktor olmadı, sabah olacaq. Dedim, valla sabah gələrim, amma deyə sabah aşıqların üçüdür, getməyək, sabah gedək imamların ora gəlsinlər. Ondan dedik, üçüdür, dedim, nəyək, valla tezdən gələrim, saat 8-də gələrsən, 9-10-a qayıdıb gedərim, deyəm, neftçilərim. Dedim, o gün olmazdım, amma günah da getmirəm, gəldi, elə oynayıb gülə-gülə mənlə gəldi uşaq. Ayrıldı o əcəmdə, o getdi və mən getdim işimə. İşə getdim, basit edin, zəng edəcəm, o müəllim yanına gedirəm dərsə. Talik balıcı qardaşı da idmana gedir. Ev qapı da bağlı, Talik gəldi, çöldə qalar. Talik onun işinə kimi təsəlçə vardı, düşdü, getdi. Dedi, gedim evə, Talik düşdü, getdi iş evə, mən də getdim işə. Üçün saat getdi, 8-də işləmiş idi belə, oğlum nəsə idmandan gəlir, uşaq qapı açıq qoyur. Evə girib balaca oğlum, girib uşaq qardaşını evə görən ki, bu qorub Qarşı qəst eləmişdi, asılmışdı uşaq, düz fəyada promo gəlmişdi yanıma. Dedim, gəldim ama başımıza daş düşüb, qardaşım özünə asıb. Dedim, ama qurban, bunu qonşulara deyirdin de yanıma gəlincə, sən yarımsada bura fəyada gəlincə, qonşular keçirdi, bəlkə də saqqalardı oğlum. Tali özünü şəhid eləyib də. Oğlum şəhid elə, dedim, ama mən şəhid olam, mən cənnətə düşürəm, ama deyirəm, aləmində öz oxuduğu Quran-Kərim kitablarında dediyinə görə, biz ona kılıqda, yəni təcavüzə dözməyən kim onlara, yəni kim incidirsə, incidirsə əgər, özünü alç
satmağı istəmirsə, də al salmaq istəmirəmsə, kimsə zor məcbur olurmamışsa, deyir, özümü öldürürəmsə, mən deyir, cənnət ötüşürəm, amma şəhid olur. Şəhid olur, uşaq olmam, deyir, və təsəlli bir şey. Allah rəhmət eləsin, Fatma xanım, Allah ömrümüz olsun. Mən belə düşünürəm ki, yəni talihin bir ölüm və amma qalmayacaq. Yəni, sənə deyəm, Allah səbəb edəsin. Səbəb edəsin, sağ olun. Balam əlimdən gedə, dostudan, eləyim, sağ olun.